yandı. Arxasınıza baxdıqca kövrəlib doldu. Gözdən itincə yerimizdə dayandı, durdu. Bizdən ayrılarkən gözləri gülən olur. Darıxmışam səndən ötrü. Hərdən mənə zəng edər, salam ata söyləyərdi. Çətinliyin heç deməzdi, gizlədərdi. Danışarkən ümid verən oğlum, darıxmışam səndən. Nə biləydik, çətin günlər qarşıdadır. Bəxtimizin ağır günü payızdadır, qışdadır. Bilməzdik ayrılıq, suvuqşanda, talışdadır. Soyuq torpaq üstə ölən oğlum, darıxmışam səndən. Sən gedəni tənha qaldım bu dünyada. Sənsiz ömrüm keçər xəyallarda. Bəzən görüşürük, danışırıq yuxularda. Məndən kömək, yardım istəyən oğlum, darıxmışam səndən. Dedilər ki, can verən, dedilər ki, can vermisən vətən naminə. Sən o zamandan olmuşsan örnək nümunə. Canı qurban ürəyində qalan arzu kaminə. Tabutu bayraqlara bükülən oğlum, darıxmışam səndən ötrü. Sən gedəni məzarın kənarında qalmışam. İnan ki, qəbrin yanında yuva qurmuşam. Dilindən də sinə daşına şeir yazmışam. Yoxluğu ilə ürəyimi üzən oğlum, darıxmışam səndən ötrü. Düşmən torpağımızda gəzirsə hələ, gərəkdir ordumuz eyləsin həmlə. Erməni tanınıb dünyada hilə, məkirlə, biz qalib gəlirik qazi şəhidlə. Erməni tanınıb dünyada hilə, məkirlə, biz qalib gəlirik qazi şəhidlə. Millərlə qəhrəman ölərsə vətən naminə, xəlqi nəzarın bəziyər gülünə çiçəklə. Azəri evladı, qəlibimizdə var vətən sevgisi. Düşməni əzərik yalnız hünərlə. Şəhid qanı ilə suvarılıb vətən torpağı, cənnətin dəyəri ölçülməz qızılla pulla. Bir oğlun ki məzarına kölgə sala vətən bayrağı, layiqdir yad olunsun böyük ehtiramla. Sözün budur gələcək nəsillərə, qaytardıq torpağı qiymətli qanla. Kim ki canından keçərsə xəlqin yolunda, daim yaşayar könüllərdə qərinələrlə. Dünyada böyük sözdür Allahu Ekber. Yalnız Allah'ı sevenler ölər şərəflə. Allah şərəflə ölmüş bizim qəhrəmanımıza rəhmətlər eləsin. Qəhrəmanlar ölmüşdür. Əbədi yaşasın. Allah sizi olsun. Sizə səbir diləyirəm. Allah babaya da rəhmət eləsin. Səbir baba, məl baba olun. Allah onu yerini cənnət eləsin. Yəqin ki, qonuşublar birbirinə bu. Allah Teala onun da cəmi ənvatına bağışlasın. Çox belə gözəl atalardandır, mərd kişilərdəndir. Elə ataların belə doğulları, vətənpərvər, ondan sonra şərəfli, ləyaqətli, cəsarətli, mərd. Allah sizə səbirlər verir. Dünya belə dünyadır da, görürsən, 5 gün leyhinə, 5 gün əleyhinə olur adamın. Bu müvəqqəti dünyadır.